Hanımlar ve cənablar, bugün 6 Mart 2026-cı ildir. Bilirsiniz, 3 gün bundan qabaq Zori Balayan öldü. Bəzi mənbələrdə deyilir ki, Zori Balayan İlham Əliyevin həqiqi atasıdır, Naruhalla Verdiyanla doğulma. Bəzi mənbələrdə deyilir ki, atasının ən yaxın adamı qan qohumudur. Bütün hallarda Zori Balayan ölən kimi 24 saat ərzində qərar verildi, İlham Əliyev Gürcüstana səfər eləyəcək. İlham Əliyev dərhal plana uyğun olmayaraq Gürcüstana səfər elədi. Bunu Əfqan Sadıxovdan da calaşdırmaq olardı, bunu başqa maddələrlə Ermənistanda seçim, Rusiya administrasiyasını ələ almaq, bu kimi məsələlər də ola bilərdi. Zaten bu səfərdə müzakirə olacaq, amma ən əsas məsələ Zori Balayan məsələsi idi. Bilirsiniz ki, Qaçqın.com'un rəisi Əli Həsənovun nəvəsi Nahid Həsənovun Elçin Quliyevin, Devlət Sərhəd Xidməti rəhbəri Elçin Quliyevin qızınla evliliyini də iki böyük vəzifəli şəxs evliliyi Bakıda eləmədilər, Gürcüstanda toy elədilər ki, bütün erməni qohumları rahat gələ bilsin. Rahat gələ bilsin toya. Bunu hamınız bilirsiniz. Eləcə də İlham Əliyev Zori Balayan ölən kimi 24 saat ərzində Zori Balayanın qanını daşıyan İlham Əliyev qərar verdi ki, Gürcüstanda yas mərasimi təşkil olunmalıdır və İlham Əliyev təcili olaraq Tbilisiyə getməyi qərara aldı. Dəyərli həmvətənlərim, son dəqiqə aldığım məlumatlara görə İlham Əliyev Zori Balayanın tabutunu, hətta araşdırdım ki, Zori Balayan 3 gündür ölüb, dəfn edilməyibdir. Nədir? Zori Balayanın, o bizdə bir sutkasa gecikdirirlər ki, Rusiyadan qohumlar gəlsin. 3 gündə Zori Balayanın kimi gəlməliydi. Niyə? Onu iyləndirə saxlayıblar. Məyərsə Gürcüstanda tədbir olmalıymış. Məyərsə Zori Balayanın nəşi buzun içində tabutda, buzun içində gətirilibdir. Xüsusi soyuq Heydər Əliyevin girdiyi xaladennik kimi xaladennik maşında gətirilibdir Tbilisiyə. Tbilisidə yas mərasimi təşkil edilibdir. Yas mərasimində desəm inanmayacaqsınız. Vagif Xaçaturyan da olubdu yas mərasimində. Və İlham Əliyev tabuta sarılaraq göz yaşı tökübdü yas mərasimində. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Mən əlimdə olan bütün argumenti, subutlarımı, məntiqi əsasları qoydum ortaya. Baxın, görün, 3 gün ölən niyə dəfn edilməyib? Amma indi mən deyirəm, bugün keçirildi mi İlham Əliyevdən tədbir? Sabah bastıracaqlar onu. Ya bastırdılar bugün gün ortadan sonra, ya da sabah bastıracaqlar Zori Balayanı. Çünki evladı tabuta sarıldı İlham Əliyev. Evladı İlham Əliyev tabuta sarıldı. Ağladı. Vagif Xaçaturyan da gəldi ora. Bütün ermənilər, Şaumyan nəsli, Şaumyanın nəvəsi, o yaraşıqlı qız da oradaydı. Xaçaturyanın qızı dodaqlarından öpdü İlham Əliyevi. Alt dodaqlarından deyirəm, üst dodaqlarından deyirəm. Dəyərli həmvətənlərim, indi mən burada, mən buradayım burada, aslan kimiyəm burada. Mənim kimdir o qarğa qurğalar, trollər? Çıxın bir deyənəniz, nömrəm buradadır, adminlər paylaşır nömrəmi. Biriniz çıxın deyənə, köpək oğlu, səhv deyirsən, link atmışam, Xaçaturyan dünəndən basılır. Və yaxud deyin ki, köpək oğlu, səhv deyirsən, yalan deyirsən, əlimdə subut var, budur.